Dəlib deşir ürəyi dərd ürəkdə qalanda. Dərdləşmək gözəl işdir, dərdini duyan ola. Ürəyənə keçəni gözlərindən oxuyan, sana ömrünü verib vaxtını qıyan ola. Qayğılar sığalsa ki, könül adlı sazına, naz satasan dünyaya, dünya dözə nazına, insan qibləyə dönə, durasan namazına, sirrinə yaxşı sirdaş, qəlbinə həyan ola. Yalan zülmət qaranlıq, doğru səhər doğrudan, danışasan doyunca həqiqətdən doğrudan, nə ruhunu sarsıdan, nə başını ağrıdan, nə dediyin söz üstə dərini soyan ola. Hökmü sana yar ola dəqiqənin saatın, nuruna çevriləsən bu nurlu kainatın, o qədər şirinləşə ömrün günün həyatın, nə sən doymaq biləsən, nə səndən doyan ola.